Vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Sabunçu rayonu Ramana Gülçülükdə 3 sotun içərisində 3 otaqlı həyət evimiz satışa çıxıb. Evin qiymətində endirim olunub 60 mindir. Gülçülükdə Oba marketə yaxın yerləşir. Sakit bir məhəllədə yerləşir. Özünə tikilmədi. Özləri hal-hazırda bu evdə yaşayırlar. Kommunal xətlər çəkilib, qazı su işığı daimidir. Ehtiyat üçün də çən qoyulub. Keçə evin içərisinə xoldu. Xoldan keçirik evin koridorudur. Sağda yataq otağı yerləşir. 100 kvadrat metrdən ibarətdir. Dairəvi qoşa daşla tikilib. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Özləri üçün tikiblər. Evin qonaq otağıdır. Və keçirik evin mətbəxinə. 3 otaqdan ibarətdir. Təcili satılır. Sanitar qovşaqları da ayrı-ayrılıqda yerləşir. Aksesuarları qurlaşdırılıb işlək vəziyyətdədir. Təcili satılır. Qiymət 60 min.